Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalanda Sultan Şadlıq evinin yaxınlığında 9 mərtəbəli binanın 3-cü mərtəbəsində ümumi sahəsi 64 kvadrat metr olan mənzilimiz satışa çıxardılıb. Mənzilimiz yeni təmirdən çıxıb. Bura gördüyünüz mənzilin qonaq otağıdır. Mənzilimiz 3 otağa düzəlib. Qarşısında eyvan yerləşir. Buradan mətbəx mebeli qurlaşdırıb. Təmiri də yaxşı təmiri var. Gördüyünüz kimi baxışı düz 119 nömrəli marşrut düz bunun yaxınlığından keçir, 50 metr məsafədə. Giriş qapısıdır, belə bir giriş qapısıdır. Girişdən solda şkaf yığmaq üçün yer nəzərdə tutulub. 64 kvadrat dediyim kimi bura uşaq otağıdır. Belə bir uşaq otağı yığılıb. Qapılar ağ qapılardandır. Sanitar qovşaqlı. Qazı, su, işığı daimidir. Bütün sanitar qovşaq hazır mənzildir. Gir yaşa mənzili, duş kabinə, bütün avadanlıqlar hamısı qurlaşdırılıb. Keçək sizi mənzilin yataq otağı ilə tanışayım. Burada gördüyünüz belə bir taxt şkafı yığılıb, hazırdır. Dediyim kimi 3-cü mərtəbə 64 kvadratdır. Sənəti müqavilədir. Dəyərli kanal izləyicilərim, bu mənzil ilkin olaraq 84 min manata satışa çıxarılıb. Bu mənzili əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərimiz olduqda sizin də məlumatınız olsun. Sağ olun.